Salam əziz dostlar, növbəti videoda xoş gördük sizi. Bu videoda müharibənin yaratdığı psixoloji travmalardan danışacağıq. Bildiyiniz kimi Azərbaycan ən yaxın zamanda 2-ci Qarabağ müharibəsini yaşadı. Müddət qısa da olsa, 44 gün də olsa, müharibənin müddətindən asılı olmalı. Bu travmalar hər zaman yaşanır. Psixoloji travmaların, müharibənin verdiyi daha doğrusu psixoloji travmaların iki forması var. Bir, ön cəbhədə olan döyüşçülərin yaşadığı psixoloji travmalar. İki, döyüşdə olmayan, arxa cəbhədə olan, əsasən də əskərlikdə olan insanların, gözləyən insanların və müharibənin nəticəsini gözləyən ümumi problemlər, travmalar. Birinci qaynar xəttdə, yəni döyüş bölgəsində olan əskər və zabitlərin yaşadığı travmaların başında birincisi təşviş pozuntuları, psixozlar və posttravmatik stres pozuntuları yaranır. Təşviş pozuntuları səbəbi ölüm qorxusu ilə qaynaqlıdır. Çünki onlar hər an ölümlə üz-üzə qaldıqları üçün təşviş pozuntuları yaşayırlar. Bu təşviş pozuntularını bastırmağa çalışırlar. Təşviş pozuntusunu bastırmağa çalışdığınız zaman insanlarda psixozlar yaranır. Yəni, təşviş pozuntusunun bastırdığınız zaman şuur altı konkret olaraq kilitlənir. Şuur altı kilitləndiyi zaman psixozlar yanır və insan qorxu duyğusunu və eyni zamanda mərhəmət duyğusu kimi duyğuları bir anda itirmiş olur. O duyğular körləşir və insan konkret olaraq ölümlə savaşa girir. Amma bir müddətdən sonra artıq o ölümlə savaşa girdikdən sonra yenidən təşviş pozuntuları və psixoz ikisi də paralel olaraq həmin insanlarda qalmağa davam edir. Posttravmatik stres pozuntuları alan uşaqlarsa, gənclərsə, yəni əsgər və zabitlərsə, ya yaralandığı zaman, ya konkret olaraq çox yaxın bir dostunu, döyüş yoldaşını və yaxud da ölüm haqqını qazandığı zaman, yəni ən azından çox ağır yaralı olduğu zaman, öləcəyini düşündüyü zaman yaranan şuur altında çox təhlükəli və ağır bir travma şəklində onlarda qalır. Cəbhə bölgəsindən arxada əskər və zabitləri gözləyən insanların onlarla bağlı qorxuları, onlarla bağlı təşviş pozuntuları əsasən bastırıldığı zaman onlarda da psixoz, obsesiv-kompulsiv pozuntular və konkret olaraq şəxsiyyətin ikiləşməsi kimi ağır psixoloji və psixiatrik problemlər yaranması baş verə bilər. Niyə? Çünki o döyüşdə olan insanlar onların çox əzizləri, yaxınlarıdır, övladıdır, qardaşıdır, həyat yoldaşıdır, sevgilisidir, atasıdır və o adamların hər an ölüm xəbərini eşitmək qorxusu ilə bu insanlar ciddi psixoloji gərginliklər yaşayırlar ki, bu gərginliklər təşviş pozuntusu fonunda olur. Amma bunlar bunu bastırmaya çalışdıqları zaman o insanlarda da xarakteri xüsusiyyətlərə bağlı olaraq ya psixozlar, ya obsesiv-kompulsiv pozuntular və yaxud da şəxsiyyətin ikiləşməsi və ağır forması olanda şizofreniya kimi ağır psixi pozuntulara gətirib çıxara bilir. Bir də müharibə aparan cəmiyyətin ümumi psixoloji travmaları var. Müharibə aparan bir cəmiyyət ümumi fonda müharibənin nəticələrini çox gərgin bir şəkildə təşviş pozuntuları ilə, təşviş içində gözləyirlər və nəticələr konkret olaraq alınan xəbərlərə görə bu təşviş pozuntuları artır və ya azalır. Amma ümumi olaraq tamamilə ortadan qalxmıyor və daim o təşviş içərisində cəmiyyət olaraq yaşayır. Müharibədən çıxmış cəmiyyətlərdə kütləvi cinayətlər, kütləvi ölüm xəbərləri, ailə münaqişələri həddən artıq çox olur. Ona görə də müharibədən çıxmış cəmiyyətlərdə konkret olaraq kütləvi, total, geniş bir şəkildə böyük kompleks tədbirlər aparılır ki, dünya praktikası hər zaman bundan çox geniş şəkildə istifadə edib ki, bu insanların konkret olaraq psixoloji sabitliyinin qorunması, cəmiyyət olaraq psixoloji immunitetin yüksəldilməsi üçün çox vacib məsələdir. Bunlar nədir? Bunlar informativ şəkildə insanlara yerilən təbliğat silahlarından istifadə olunaraq, insanların psixoloji sabitliyinin qorunması üçün istifadə olunan
metodlardır. Azərbaycan bu müharibə dönəmində bundan müəyyən mənada istifadə eləməyə çalışdı, amma çox təəssüf ki, yetərsiz istifadə elədi. Əsasən istifadə elədiyi vasitə musiqi janrı idi. Vətənpərvər mahnıların ya konkret olaraq bütün günü bütün televiziyaların aşağı yuxarı vətənpərvər mahnıların yayımlaması və yaxud da konkret insanların televizora çıxaraq müharibə ilə bağlı pafoslu sözlərin istifadə edərək geniş bir şəkildə insanları qələbiyə kökləmək istəyi. Amma cəmiyyət artıq bu şeyi aşmış durumdadır. Çünki dünya artıq virtuallaşıb, sosial şəbəkələr artıq insanların televiziyalardan aldığı informasiyadan çox-çox üstündədir. Və buna görə də məncə müasir kompleks tədbirlər daha geniş bir şəkildə, ciddi bir şəkildə işlənməli və buna görə də o kompleks tədbirlər həyata keçirilməlidir. Mən çox sadə bir şey deyəcəm sizə. Müharibədən sonra biz ardasa, yəqin ki, 2021-in yanvarından sonra İkinci Qarabağ müharibəsinin psixoloji travmalarını həyatımızda, hər birimiz öz həyatımızda hiss eləməyə başlayacaq. Mən düşünürəm ki, dövlət də bunun qarşısını almaq üçün bir şeylər etmək istəyir və bunun üçün də kompleks tədbirlər hazırlanmasına ehtiyac olduğu kimi də hazırlayacağını ümid edirəm və cəmiyyət olaraq biz bu psixoloji bariyeri, travmatik bariyeri ham birlikdə aşa biləcəyik və bu mənada bu işdə biz də başda mən olmaqla Humer Psixologiya Mərkəzi olaraq həm dövlətimizin, həm cəmiyyətimizin, xalqımızın yanında olmağa, onlara xidmət eləməyə hər zaman hazırıq. Bunu da buradan bəyan edirəm və biz bu prosesdə yaxından iştirak etmək üçün nə lazımdır edəcəyik. Daha bir videonun sonuna gəldik dostlar. Videonu bəyənsəniz dostlarınızla paylaşın və kanalımıza abunə olmağı unutmayın. Sağ olun. Gələn videoda görüşənə qədər.